Sumgayıt Hipermarket'in sponsorluğuyla Çöreği Kesmişi başladı. Əziz tamaşaçılar, hər birinizi xoş gördük. Çörək kəsmişi yenidən efirdədir. Kamran Ağayev bugün qonağımdır. Kamran, bir də xoş gördük səni. Xoş gəlmişsən. Səfalar gətirmişsən. Mənlə çörək kəsməyə razısan, bu birinci ələ olsun. Onu deməkdir. Biz məcidlə dəfələrlə görüşmüşük, salamlaşırıq, nə bilim, otururuq, dururuq, amma birinci dəfədir ki, efirdə bir yerdir. Bəli, düpbəldüz. Həm də çörək kəsəcəyik. Nə pişirim sənin üçün? Burada var diyor ki dağlarda. Ne pişirir pişirir kazan yemeği olsun. Kazan yemeği olsun. Elə isə əziz tamaşaçılar Kamran kazan yemeği istediğine göre girebiliriz. Erzağımızı alaq ondan sonra birbaşa yollanaq dağlara. Gedik. Getdik Kamran. Getdik. Xeyirli olsun. Demek Kamran. İndi hələ bilmirəm də çox yeyənsən, az yeyənsən. Belə yiyənəm, bahis olmur. Nəfsi, amma qadağa qoymuşam bu son vaxtlarda özümə ki, nəfsimizi saxlayaq biraz. Çünkü həddindən artıq. Futbolu mən bir ildə də kariyeramı bitirmişim, 28 kilo artmışam, artıqca kalmışam. Bir ilə? Bir ildə 28 kilo. Əla, xiyar da götürdük daha, yoxsa yox? Balqa, bolqar biberi gedir olar. Elə, bu niyə belə düzdür, bu niyə belə əyridir? Gördüyünüz kimi Cuz Market'in özlərinin şirniyyat sexi var, özləri bişirirlər, təmiz və keyfiyyətli və burada da vitrindədir, gəlirsən ürəyin istədiyinlə al, ye, müş olsun. Hansı xoş və gəlir? Səncə hansı yaxşıdır? Dar mən əlimdə daşıyım da belə. Çox sağ olun, təşəkkür edirik. Sağ olun. Lavaş götürdün. Düz oldu. İşləyə bilərəm burada xanım. Ay, istiyotu mən tapamadım. Ay, çox sağ olun. Kamran, orada pendir götürmədin sən? Nə pendiri götürüm? Yemək üçün pendir götür də, nə bilim, nə ürəyin istəyir? Ətimizi götürürük, pisiyo da, eləmi? Hə, sonra qalxırıq yuxarıya və salam. Nə vaxt köçmüsən Bakıya? Mən 8-9 il var. 8-9 il? Mənə də bir 8-9 ildir qoğulayıblar orada. Niyə kim qoğuladı? Nə bilim, qoğuladılar da. Məzi, 42 manat. Nə qədər? 42 manat tutur ətini. Və salam da qoyduq. Əleyküm salam. Sağ ol, var ol. Allah köməyin olsun. Kişi minnətdar. Qulluq sahibi ol, əzizim. Sağ ol, var ol. Sağ ol. Bağışlayın. Allah bağışlasın. Allah razı olsun. Mən neyse, bu əsas budur. Allah. Söp. Gördün deysən ucundan. Onu deyirdim. Mən nə bilim, dinə ucundan. Salfetka lazımdır. Ay, sağ ol. Getdik. Qabımız, qaşığımız, belə şeylərimiz var. Sonra sabun. Hə, sabun. Paraşok zadı yoxdur. Yox, paraşok qab yumağa gedir, bilir ki. Gəl bir əmi öpsün səni. Özümə baxarsan. Bir dənə gedir oradan yekə o çömçə götürək və salam. Bir dənə bunu götürəcəm. Bəs eləyir görəsən. Su aşağıdadır. Ayaqqabı içi zad lazım deyil. Hə. Ha? Oynatmayacaqsan da içinə çəkirəm. Kamran Ağayev, belə deyə bizim Ayxan qardaşımıza bir dənə qəşşək əlcək hədiyə eləyir. Sağ ol, Kamran, təşəkkür eləyirik. Allah saxlasın. Yəqin oynatmazsan da bunu, oynatsan o içindəkilər silinəcək. İşimiz bitdisə biz artıq gedək. Salam xanım, necəsiz? Salam, xoş gəlmişsiniz. Yaxşı ol, sağ olun. Bonus kartınız var. Bonus kart həm şəkli kimi üstümdə. Pensiya kartım da var. Buyurun. Bizim bonus kartlarımızda 10 manatlıq alış-veriş edən müştərilərimizə bir bonus işlənir və ilin axırında bu bonusun müqabilində hədiyyələr götürülür. İstənilən hədiyyələr seçilə bilir. O nə qədər deməkdir? Məsəl üçün 100 manata nə qədər düşür? 100 manata 10 bonus düşür. 10 azərin alış-veriş edən müştərilərə bir bonus düşür. Ha, indi o bir bonusdan nələr ala bilirik biz? 75 bonusdan yuxarı olanı hədiyyələr verilir və siz bu bonus müqabilində hədiyyələrinizi özünüz seçə bilirsiniz. Ha, yəni yuxarı nə hədiyyə istəsək verir, seçə bilirik. Təşəkkürümüzü bildiririk. Xüsusilə bunu da qeyd edim ki, mayanın 10-unda ilin sadəcə bir günü marketimizdə kampaniyalar keçiriləcək. Möhtəşəm indirimlər və kampaniyalar olacaq. 20, 30 və 50%-ə indirimlər olacaq. Hətta məhsullarımıza bir üstə cəlbi, 2 üstə cəlbi kampaniyalarımız olacaq. 50 manatdan yuxarı alış-veriş edən müştərilərimizə hədiyyələr veriləcək market tərəfindən. Bundan başqa bizim marketimizdə şənbə və bazar günləri yarmarkalar olur, indirim yarmarkaları və indirimlər müştərilərimizə təqdim edilir. Təşəkkür edirik və əziz tamaşaçılar onu qeyd edelim ki, 17-ci mikroyon ən ucuz marketdə may ayının 10-u möhtəşəm kampaniyalar var.
Her şey onsuz ucuzluydu. Biraz da ucuz olacak. 17. mikro en ucuz markette gözlüyoruz sizi. Biz başladık. Teşekkürler. Ben başka idmanlarından başlamışam. Birinci akrobat kanal məşğul olmuşam. Beş işar idmanlarından da belə deyək. 8 yaşında zadında getirdiler məni futbola. Atamdan xahiş edəndim getirdi. Götürmədilər futbola. Onlar həm dedilər bundan futbolcu olmayacaq. Amma belə evdən qoymuyorlar futbola. İstəyirlər oxuyum. Birinci təhsilim Bədən Tərbiyə Akademiyasını qutarmışam. İkinci təhsilim Bakı Dövlətin Hüquq Fakültəsini qutarmışam. Mən məktəbdən qaçırdım, akrobatikaya da gedirdim də. Gedirdim, qapıda dururdum. Xoşum gəlirdi qapıda durmaqdan. Həvəskar futbolda Dəvətçinin Bərəkət komandasında dururdum. Aha, amma balaca idim də, çox balaca idim. Ağlayan dönəmlərim də olub. Can müəllim deyirdi fikir verməkinə. Çünki mən futbola İslam Kərimov gətirib, amma bütün futbolun sirrini Cəmal müəllimdən öyrənmişəm. Yəni qapının sirrini öyrədib mənə. O insanlara ömrü boyu borc deyəm. 12-13 yaşından sonra Şəffaf komandası var idi. Ora cəlb elədilər. Peşəkar komanda idi. Yəni ilk olaraq yəni Şəffafda oynamısan. 14-15 yaşımda 17 millisinin qapısını qoruyurdum. 5 dəfə Azərbaycan kubokunu qazanmış. Amma ölkədən kənarda da çempionluq yaşamışam, Türkiyədə yaşamışam. Şəfa futbol klubundan mən getmişəm Tolzun Turan klubuna. Tolzun Turan klubunda 2 il oynamışam, oradan Xəzər Lənkəranına gəlmişəm. Xəzər Lənkəranda həm çempion olduq, həm Azərbaycan kubokunu götürdük. 2012-də Xəzər Lənkərandan ayrılmışam. Bu biz siz nətər, idman yaşasıydı. Sıxırlar, su qutardı, atırlar başqasını götürürlər. Ronaldo da bayılı idi. Yəni, vəfasız bir idmanlı ödü. Mən Allah Teala nə istedad vermişdi, mən haralarda futbol oynaya bilərdim, indi bilirəm bunu. Cristiano Ronaldo, Messi'ni götürsən ki, onların 20 yaşında bildiyini biz 30 yaşımızda bilirik. Bir çox şeydə uğurlu sayıram özümü ki, məsələn, uğurum Spirtnoyskiyə meyilli adam olmamışam, ömür boyu içməmişəm. Mən özümdən razı yox, özümə çox güvənən olmuşam. Çox danışdım elə bil. Yo, yaxşı. Boğazım da qızığır, öskür-öskürə qalmışam. Əziz dostlar, biz hal-hazırda Kamran ağayı ilə birlikdə gedirik. Maraqlı bir qazan yeməyi bişirək yiyək, həm də ən əsası nədir? Onlarda su içsən. Çörək kəsək, əlbəttə kimiş olsun. Çörək kəsək, elə isə gözünüz bizdə olsun. Hələ irəlidə maraqlı söhbətlərimiz olacaq. Əziz dostlar, biz gəldik, çatdıq. Belə deyək də, dağ studiyamız hazırdır Kamran. Ümumi təəssüratını bilmək istəyirəm. Məst olmuşam, ümumiyyətlə. Əcda hava var burada. Havası yaxşı. Sən davam elə. İstirahat edin. Sən istirahat edirsən. Elə istirahat. Onda belə bir iş görək də. Hələ ki istirahat elə, ürəyin istədiyi vaxtda artıq samavarı biz kodlayarıq. Samavarı dəmləyək. Samavarı mən dəmləyim. Onda gəl, mən sənə kömək edeyim, onun suyunu tökək. O Allah. Oba. Təmizdir bu. Hə, ki tərtəmizdir, ondan maradır. Közdür sadı. Ona nə deyirlər? O kömürün şeyidir, o nə deyirlər ona? İki təmizdir, tərtəmizdir. Bağlayaq da olur. Hə, bağlayaq. Yoruldunsa ver mən bak, dökü. Bak, tamam. Demək. Ya bu nasıl çəkiyim? Bu burada, düzdü mü? Bu oradakı odunlar var. Bilmem, bilmem. Onları doldurursan bu içine, bunu koyursan oraya, altta kağızı yandırırsan ve sulamıştım. Tullar, dolduracaksın içine. Bəh, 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 bəh. Odunun ki, iyi gəldi, söz deməli, həyat başladı. Yorğan döşək qoyub bir yataram. Studiyamızın qonağı var. Necə sən, qaqa? Gəl, görüm. Gəl bura, gəl bura. Gəl bura. Gəl bu yana gəl, görüm. Adı nədir sənin? Adı nədir sən? Hə? Tuman. Nədir? Tuman. Necə yaşın var? Deyil. At sürə bilirsən sən?
Kolundaki ne deyil Aytun? Septi. Kim takım on senin koluma? Ben mamam. Maman takım ha. Yakşaydı. Maskeler sapçıyım sen deyesen. Ay mamam. Evden tez çıkıp da telasi çıkıp. Mamam. Onu ben oturmak istedim. Sen de oturmak Drone bir tane zahmet olmasa bura gelsin. Bura gel, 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 gel. Drone gelsin. Gelir, bak, bak, gelir. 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 Çek, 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 çek. Git elimi vur, kokma. Git elimi vur, kokma. Tuzda sen. Dine gel bura. Belele. Elinle belele gel bura. Ay söyle şimdi gelecek bak. Geliyor. Gelir. Gelir. Korkma da kaçarsan gelir. Korkma bak gel görürsen ben korkmuram. Gel. Bak Tunar. O var ha. Ondan korkma. O kameradır. O seni de çekir. Beni de çekir. Sonra o çekenden sonra televizyonda gösterirler adamı. Yo, o senden el çekir, o seni çekir, televizora çekir seni. O yaxşı şeydi. Ondan korkma. Ben uçursam. Hayır, sen uçurdursan da, sen deyirsən uçur. Yok, pultu mavi etsin, ben uçurdum. Pultu mavi etsin. Bak, o nedir? Ne? Elinle belə-belə gələcək, bak belə-belə gələcək. Belə-belə, ayrıca belə-belə elə, buraya gəl. Gel. Elinle ile gelecek. Elinle ile mesela gelmiyor. Sen yakışı çağır. Yakışı çağır. Bak gelin ha. Korkma. Biraz sen çağır. De git yakında. Beni vurma yakışı korkma. Beni vurma yakışı mı değil? Git yakın. Korkma. Gelin. Sen de git. Sen de git de yakın. Korkma. Korkma. Git yakın. Korkma. Korkma. Git. Çağır gelsin. Çağır gelir. Bak görse hislendirirsen onu. Bak. O dayanmaz da oldu. Gel o tutun. Gel o tutun bir tane, tutun bir tane. Ya da atma. Bak gel bura. Korkma tutalım lan. Bak. Ey! Ceriza. Bu senin dostundu. Sen dostlaşsın daha oyla. Ha? Daha korkmursan ki. Yok. Daha kişi adamsan korkma. Nuş olsun. Kalbasadır, pendirdir, ləzətlidir. Ye. Get daha evə. Mən otursam, mən nəyə doğru gələr. Hə, get onda onun yanına. Ay, get ondan nuş dostu. Olsun. Çox ləzət elədi. Həqiqətən ləzət elədi. Demək belə. Mən bunları Kamran. Aha. Bunlar hazırdır. Bunları yumalıyam indi təcili surətdə. Deyən görəm. Əslində nə edirlər? Bunu. Məsələn, soğanı şeydən belə deyək də, tiorkadan keçirirlər ya sürkəzlə. Soğan da qatırlar buna, qarışdırırlar. Amma mən sırf ətdən istəyirəm eləyək. Heç də qatmayaq buna. Eləyək. Hə. Dadım mənə maraqlıdır. Amma ümumiyyətlə lazımdır. Bax, bunlar, bu hadisələr. İnan ki, həm adamın beyni sakitləşir, həm o şəhərdən uzaqlaşırsan, stres atırsan. Saççılı, rahat. Havası təmiz. Havası təmiz. Nə vaxtdan həvəs yaranıb səndə yemək bişirməyə? Ümumiyyətlə, bu belə bir şeydir ki, biz dörd qardaşıq. Uşaqlıqda, məsəl üçün, ana, ata, simenlə işləyirdilər deyə. Biz bir deyirsən, dərsdən gəldik, özümüz öz yeməyimizi hazırlayırdıq. Amma belə həvəs olaraq yemək bişirim eləyim, artıq mən özüm ovu çox sevirəm.
Ova gedirəm, eləyirəm. Məsəl üçün o çöl ya heyvanımı deyim, nə quşumu deyim. Onu bulursan, özün pişirirsən, yeyirsən, ləzzətli. Çiğ də olanda datdır. Olsun çiğ, amma olsun. Olsun. Amma olsun. Mən neçə ildir gəlmirdim bura. Qız ya. Biz əslində dağlıyıq da buralı sayılırıq. Bayaqdır. Bir müddətdən çoxdur ki, gəlmirik. Nə qədər çox qaynasa, o qədər dadlı olur. Qaynasın. Şeyin iyi sıxır ona. Taxta. Əlimi kəsər ha. Yox, kəsməz bir dən gəlin bunu da yum, əlimi də yum qəşək. Kamran, neçənci ildə ilin ən yaxşı futbolçusu olmuşsan? 2010-2009, baralar. Və yaxşı, onda bir sual verim sənə. Bu çölündən sənə şey gəlib də, yəni təklif gəlib. Təklif gəlib, ha. Niyə rədd eləmişsən təklifi? Onda Xəzər Lənkəranda oynayırdım. Ağlım o qədər işləmirdi. Düşünmürdüm o qədər. Elə bilirdim Xəzər Lənkəran bir doğma bir klubdur. Elə deyil, onsuz da elə idi. Amma yəni atıb getmək olmurdu da, hə? Əlbəttə yəni. İndinin içində kimi azarkeşlərlə münasibətimiz tam fərqlidir. Of. Bəs yaxşı, o vaxt getsəydin? Təbii ki, yəni. Həyat tam başqa cür olardı. Sığortalı deyil həyatdan heç kim. İnsan başına nə gələcək, nə gəlməyəcək. Haradasa düşünürəm, daha yaxşı eləyə bilərdik, əlbəttə. Çayımız qaynadı ye. Qoy qaynasın biraz. Hə, biraz da qaynasın. Kamran, çox dəcal olmuşsan hə uşaqlıqda. Həddindən artıq. Bu ən belə deyək də, indiki vaxtda da özünə bağışlamadığın nə olub ki, neynəmsən? Özümə bağışlamadığım olub ki, valideynlərimin üzünü az görmüşəm. Və salam, dəmi tök indi. Dəmlənməyin vaxtı gəlib çatdı. O, biraz oynaqlayayım da, nə olacaq ki? Nə eləyirsən, elə əsas odur istirahat eləyə. Nə deyib bu otlar burada belə? Oya! Dəmin ardadır sən qalın. Diha. Buyur. Ay, ged o əndə hü. Bu da oldu əlaçı. Deyirəm, görəsən burada yaşayanlar bezirlər. Burada yaşayanlar gəlib bunu eləmirlər, çünki onlar üçün adidir. Sən məsəl üçün belə deyək də, burada yaşayanlar, rayon yerində yaşayanlar ümumiyyətlə şəhərə can atır. Şəhərdə yaşayanlar müəyyən vaxtdan sonra, müəyyən yaşdan sonra rayona can atır. Rayon başqadır. Havası, hər şey. Yəni, əlimi yun təcili surətdə o ki. Atla, qoca kişidir, ata bax, gölücə sürür, qoca kişidir, bax. Meyvələrdən, meyvələrdən üç meyvə var, üçü də balam yeməli. Kamran, bir ara, belə deyək də, sözsüz ki, peşəkarcasına, ya, belə həvəs, həvəsin, baydı, meyxana dediyini elədir. Amma əslində, çox maraqlı alınır da. Yox, qınağa səbəb. Yox, qınağa səbəb oldun, onu bildim. Amma bir məsələ var da, bu, mənə elə gəlir ki, bu qınaq eləyən insanlar var, ha, yəni, düz deyə, hər öz şəxsi fikri var, mən heç kimin fikrinə qarışanmaram, amma gələ eləməzdilər, bilirsən niyə? Çünki sən futbolçusan, sən hamı bilir ki, meyxanası deyilsən, sadəcə olaraq istirahət xətrinə, dost tanış ətrafında istirahət xətrinə eləyirsən də bunu, sən... Əslində o necə alınmışdır, oy, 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 yağ attın. Bu nə, bu bilirsən nədir? Oh.
Ayrı değil abi yeri. Aa, biraz eridi. Gözde onu düzeldim altını. Bir dakika. Ben çabuk. Maşallah. Yok yok yok, bir dakika. İstedi burada. Bir bakın görüm. Tahminen düzeldi. Ha, indi düzeldi. Tam olmazsa təxminən düzdür, mən əti qoyum tez. Ha. Və Kubokun finalında Lənkəranda tədbir keçirdi. Həmin o tədbirdə sevindiyindən meyxana deyənlərlə meyxana demişdi. Hə, sevindiyindən. Hə, yəni deməyim odur ki, əslində meyxana deyənlər bilirdi deməyim, amma yəni ictimaiyyət bilmirdi. Nə deməyim, bambaşqa bir şey. Yəni ayıb bir şey deyil təbii. Əlbəttə ki, ayıb bir şey deyil. Amma istəyə-istəməz qınağa səbəb oldu, ona görə də sırf futbol azarkeşlərinin xətirinə görə uzaq durdum ondan. İndi düzün desəm, indi bir dəqiqə meyxanaya qulaq da asmıram. Çünki meyxana yox kimi bir şey olub. Ala, bu çay bilirsən nədir? Həyatın bir anı. Özdə bir dənə istadıb rəngin atmışam. Nə olur, biraz tünd ola çay. Ha? Türklərin içdiyi çay var, kayf olur. Bilirəm, axsaqqal gözləyirsən. Qaşıq götürürüm. Su tökəcəksən şuna. Ha, ha, ha. Sənin yerin olsam kartofları bölərəm ortadan. Böləcəm də. Bunlar böləcək, bu da doğranacaq. Ay, hara gəlib çıxmışıqsa telefon da tutmur. Oy, ayaqlarım. İndi hamısı da sulu şey, sulu tərəvəzlərdir də. Hamısının indi soku çıxacaq bura. Bu bilirsən nə olacaq? Sonra nə qaldı? Deməli belə. Çayımız hazır. Hər zaman şəhərlər, gördüyünüz kimi bu yeməyimiz, belə deyək, öz xodu ilə indi qoyduq, bişəcək, samanvarımız hazır, söhbətimiz gedir. Düzdür, biraz yoruldum yorulmağına. Sən yorulmamısan, Kamran? Yorulmuşam. Belə yük daşımırsan, Mən bacarmıram da yemək pişirməyə. İnandırım sənə ki, hər gün gələr adam. Hadi, bir götürürəm bunu baba. Qəşək. Hə, Kamran, canavara oxşuyur. Ha, qola getirməz, qorxma. Yerə yana, yerə! Gölətə qaçdı. Qorxuram, ha, itdən qorxuram. Biləm, biləm. Yeməyimizin pişməyinə 5-10 dəqiqə vaxt qalıb.
duzu yerində, dadı yerində, ləzzəti yerində. Bunu bir dənə yemək lazımdır, başqa işə. Deməli, Kamran, yeməyimiz hazırdır, qardaş. Bir dənə qazanı. Hava dəhşət soyub. Amma maraqlıdır, ləzzətlidir. Hoppa, nə əlim yanmasın deyə özümə tutacaq düzəltdim. Buyur, baxa bilərsən, Kamran. Vay, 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 mən görməm, işıq düşürdüm elə. Bax, bu oldu nə? Əntiqə və həngamə bir şey. Sən zəhmət olmasa əyləş, Kamran. Buradan sən üçün buradan qaşıq. Ay. Bunlar təmizdir. Bu sənin, mənim qaşığım var orada. Demək. Yəni belə soğan zar, hər şey yiyən səndə. Əsüzi. Vay. Öllə mazından sağ ol. Bəsdir. Bir damza suyundan atın. Yox, yox, bəsdir. Mən ölüm. Oyun çıxarım sana. Oh. Buna da. Buna da. İzləm sənə navalını yox indi bir saat. Əvvəlcə Kamran. Deyirəm, əziz qardaş. O boyda yol gəlmişik. Bir sənə bir çörək kəsək. Bəh, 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 bəh. Əz tamaşaçılar. Yeməyimiz hazır, suyumuz burada yanımızda. Bugün hal-hazırda Azərbaycan futbolunun mən deyərdim ki, önəmli simalarından biri və Azərbaycan futboluna böyük qatqılar qatmış Azərbaycanımızı həqiqətən də az da olsa, çox da olsa Avropada, dünyada tanıdan bizim dəyərli qapçımız Kamran Ağayevlə bugün çörək kəsirəm. Kamran, qardaş, xeyirli olsun. Bunun qədrin biləsən. Bəli, bunun qədrin bilmək lazımdır, qardaş. Bismillah. Hə, əla oldu. İndi bir dənə yeməyin dadına da baxaq. Çörəyimizi kəsdik, əsas odur. Odur da. Çox odur ye. Bunu o üzə eləyirəmsə, bunu da bu üzə eləyirəm. Qaydı Kamranla çörək kəsmişik, rahat söhbət edə bilərik də. Xəzərlə Kərandan qaqa nətər oldu sən ayrıldın ümumiyyətlə, nətər çıxdın orada? Məyən adamlar vardı ki, kariyeramı deyəndə elə ən böyük zədələrindən biriydi kariyeramın. Yəni gözü götürmürdü belə deyək. Mən belimdən zədə almışdım. Zədə deyəndə daha doğrusu əməliyyat olmuşdum. Mənim idmana qayıdmağım suval altında idi. Bunu mənim futbolumu qutaracağım fikirləşdilər, elədilər. Uzaqlaşdırdılar komandadan. 6 ay qoymadılar futbol oynayım. 6 aydan sonra içdi qalsın deyə nə edirsən? 6 aydan sonra da təzədən his içindəyik, təmiz. 6 aydan da sonra təzədən belə deyək də bir qiymət qoydular, summa qoydular, pul verdim, təzminat ödədim, ayrıldım klubdan. Sən özün pul verib çıxmısan? Yəni... Əlbəttə, yəni transfer olduğum klubdan pul aldım. Belə deyək, bir il mən pulsuz futbol oynadım, ayrıldım klubdan. Bəs azarkeşlər necə? Yox, azarkeşlərlə günüm boyuna kimi mən azarkeşləri həm mənə çox istəyirlər, həm mən çox istəyirəm onları. Mən düşünmürəm ki, mən Lənkəranda hansısa bir qapıya gedim, o qapını döyüm, orada mən süfrə açılmaz. Yəni, həqiqətən də çox istəyirlər azarkeşlər. Mən də çox istəyirəm onları. Ayrılanda mən onlara dedim ki, mənim əlim hər yerdən üzülsə, mən Neftçi markasını giymərəm, Neftçi komandasında futbol oynamaram. Mən hər dəfə deyirəm bunu ki, mən Neftçi ilə düşmən deyiləm. Mən Neftçi azarkeşlərini də çox istəyirəm. Onlar da bizi çox istəyir. Biz də elə uşaqlıqdan Neftçi topuna futbola gəlmişik, Neftçi neşki ilə gəlmişik. Bəs Kamran, nəyə görə söz verdin ki, azarkeşlərə Neftçidə oynamaq? Neftçi ilə Xəzər Lənkəran rəqibdir. Başa düşdüm. Sən indi Xəzər Lənkərandan artıq çıxdın, Neftçiyə transfer ola bilərdin də, yəni. Təklif edə bilərdilər, dəvət edə bilərdilər. Peşəkarlıqda
Əslində səninlə razıyam. Amma peşəkarlıqdan qabaq başqa şeylər düşünürəm. Yəni sonunda bir insanlıqda. Yoldaşlıq, qardaşlıq. Əlbəttə orada mən elə ailələr, elə gözəl insanlar, elə gözəl dostlar tanımışam ki, ümumiyyətlə vapşım hər şey qazanmaq olar. Amma insan sevgisini qazanmaq çox çətindir. Onda ki Allah mənə nəsib edib ki mən o Lənkəran azarkeşlərinin qəlbinə girə bilmişəm. Biz Portuqaliyada oynadın səfələmirəmsə, hə? Oynadım ki. Sən cahiləyə getmişsin. Nə bilim, mənə kim Allahdır ki, sən də alınacaqsa deyiz. Əslində, yox, bu bir zarafatdır. Yer-yer danışa bilərik də. Allahsına qəşəng alınır, baba Allah. Yemək? Hə. Dəhşət alınır. Deyirəm, uşaqların ürəyi alıb burada. Onlar da yiyəcək, yəni çəşişimiz bitsin, yiyəcək. Demək, Portuqaliyada mənim gedişim elə oldu ki, elə mən Portuqaliyadan qabaq... Sən elə bir tuda abrat almışsın, nə bilirsə? Portuqaliyaya gedişim, mən elə bir Türkiyənin Kayseri Spor Klubunda oynayırdım. Orada yaxşı gedirdi işlər, hər şey yaxşı idi. Prosta çempionatın axırına qalmış, iki tur qalmış, mənim ağır zədə alıram, əlim qırılır. 6 aya malizə alıram, oynayıram, formalaşıram, hər şey yaxşıdır, tökmə mənə. Hər şey yaxşıdır, çempionatın yenə 3-4 tur qalmış, ayağım sınır. Əlin üzüllər məndən ki, fisio bundan qutardıq, heç nə alınmayacaq belə ilə. Heç kim maraqlanmır, interdən də kənarda qalıram. Elə olur ki, özüm-özüm malizə edirəm, ayağa qalxıram. Və Sumqayıt futbol klubunda Samir Abbas o məşqçi idi, onda ilk dönəmləri idi onda. Xahiş edirəm ki, bəs mənə bir şərait yaradın, 10 günlük sizinlə məşq edeyim, sonra başqa bir kluba gedərəm. Və Sumqayıtda 10 gün, 15 gün məşq edirəm, formalaşıram və gedirəm Portuqaliyadan, xəbər gəlir menedzərlərdən və gedirəm Portuqaliyada müqavilə bağlayandı ki, bu hava mənə qarşı tam tərsinə ki dönür. Yəni, buradakı abu hava. Hə, də belə deyək. Çünki, hansı ki, əlini səndən üzənlər artıq onu mən, indi mən bütün futbol oynayan uşaqlara deyirəm ki, bunu, deyirəm, o atalar sözü var, qulağında sırğı edə kimi. Belə bir söz var, deyir, biz bir ailəyik, imza at buna, belə bir şey yoxdur. Gənc futbolçulara deyirəm ki, atdığınız imzaya, kağıza baxın ki, nə yazılıb orada. Sonra da Portuqaliyada işlər elə gəldi ki, heç kim heç nəydən soğurtalı deyil. Ümumiyyətlə, mənim xarakterim idmana yararsızdır, belə deyək. Necə başa salım, nə ki mənə Bakıda qadağandısa, Azərbaycanda qadağadısa, o mənə dünyanın hər yerində qadağadır. Bu itlər qaranlıq. Yeri! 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 Ağır olsun, qonağımız var. Yəni onu qeyd edeyim ki, Kamran itdən qorxur. Dəhşət qorxur. Ona görə itləri qorxur. Saqqal çuqqal basıb yiyəcək bizi dağın başında gətirmişsə. Bu işıqla elə belə şeydir bu. Basıb yiyəcək. Basan sönür. Babun üstündən bu nədir bu? Üstündən basırsan sönür. Saqqal çuqqal basıb yiyəcək biz indi. Hə, Kamran. Hə. Deməli, getdin, belə deyək də, Portuqaliyaya çatdın. Aha. Mən elə bir gedəndə, birinci dövrənin 2-3 turu keçmişdi ki, mən gedəndə getdim. Həkimdən keçirsən, təbii ki, peşəkar müqavilənə gedirsən. Midas motordan zaddan keçdim, gəldim komandaya. Elə bil, birinci məşq komandana məşq eləmədim. İndividual belə yol gəlmişdim, qaçdım, zad elədim, tər məşq edirik. İkinci gün ki, komandaya qoşuldum. Üçüncü gün komandana bir yerdə yenə məşq edəm. Dördüncü gün mənə dedilər ki, sən oynayacaqsan. Komanda yoldaşlarımın adını bilmirəm. Yəni, oynadığım klubda Porto-ya qarşı oynayırıq, eyni şəhərin elə bilir, komandası yox. Derbi sayılır, bildim bir az, özdə olan meydanda oynayırıq, çempionluğu oynayan komandada, ulduzlara qarşı oynayırsan. Samavarımız qaynayır, dəymə, səsi gəlsin, kayfala. Derbi oyundu, ilk oyunumu idi, onu da səhv eləmirəm sənə. Hə, Portugaliyada birinci oyun. Oyun ümumiyyətlə pis alınmadı, yaxşı oynadım, amma axırıncı qolda bir az köbut sərf elədim. Növbəti oyunu geç çıxdım, komandanın ən yaxşısı oldum. O bir növbət tür Portuqaliyanın ən yaxşısı oldum. Növbət tür belə uğur alındı, belə deyək. Portuqaliyada ümumiyyətlə Azərbaycan səfirliyi yoxdur.
Ümumiyyətlə Azərbaycanlı çox azdır orada. Bir dənə türk tapmışdım. Şəhərin elə bil necə deyimsə 20 yanvar dairəsi kimi yerdə bir dönərçi var idi türk. Bekarçılıqdan gedirdim onunla danışmağa. Yəni ki amma axırıncı o ki oyun var idi ki Benfica'nın orada şey ona qədər müəyyən şeylər çıxdı ortalığa. Bir çox elə bilir ki darıxır, nə bilim, neynir, nə ayırır, belə bir söhbətlər yazırdı. Darıxıb zad eləmirdi. Məsələndə biraz problemlər var idi. Təbii ki, klub öhdəliyinə götürdüyü şeylər vardı ki, onları eləmirdi. Niyə eləmirdi? Çünki məndən əlavə müqavilə istəyirdi ki, çünki mən bir illik bağlamışdım, növbəti il sərbəst transferdeydim. Və mən Portuqaliyada oynayanda mənə həddindən artıq böyük klublardan təklif gəlirdi. Düşüncəm tərzimdə də fikirləşirdim ki, yəqin ki, mən gedəcəm, oynayacam, belə düşünürdüm. O da gəldi, nəmin 5-ci, 5 tur, 6 tur qalmış Benfica'nın meydanda idi ki, o da əslində orada partlamadı, belə deyək, Allah mənə elə istedad vermişdi ki, mən indi məşqçiyəm. Oturub analiz edirəm ki, mən haralarda futbol oynaya bilərdim, Allah mənə necə istedad vermişdi. Mən onu xəricdədim, bu mənim öz xarakterim, öz belə deyək, xasiyyətimin ucubatından olub. Amma, əslində başqa cümlə ola bilərdi. Hər şey olur insan həyatında. Tək idman həyatı deyil ki, yad robot kimi deyil. Fərqli şeylər olur. Amma işin bəllidir səninki. Yəni, bizim işimiz idmandır. Zatən deyirəm, əgər mən öz işimin öhdəsindən gəlməsəydim, özümə qulluq eləməsəydim, mən 15 il milli komandanın əsas qapçısı olmazdım. Əsas qapçısı deyəndə hər dəfə heyətə çıxmazdım. Ümumiyyətlə, belə deyək, mən bir il oynayıb futbolu daha qutarardım. Ya 2-3 il belə ağır travmalardan sonra ümumiyyətlə idmana qayıtmazdım. 5-6 dəfə əməliyyat olmuşam, yenidən idmana qayıtmışam, yenidən nəticələr vermişəm. Bunlar hamısı mənim öz disiplinam, öz rejimimi qorumağım, yatmağım, öz üstümdə tələbkar olmağımdır. Amma tələbkarlığımdan da əlavə mənim xarakterim qoymayıb ki, idmana yararsa xarakterim var. Biraz tez küsürəm, elə bil. Emin hər şey ölü şəxəcə. Elə bilirəm ki, elə mən deyən kimi olmalıdır, düşünürəm belə. Sadəcə o qədər ürəklə, Xəzər-Lənkəranda da biləydim mən, o qədər ürəklə, mən evdə atama namı alladmışam, Xəzər-Lənkəranı heç vaxt alladmamışam. Düşünürdüm ki, mən nə desəm Xəzər-Lənkəran məndən inciməz, mən neynəsəm inciməz. Ya mən nəsə olunanda inciyirdim ki, axı mən sizə qarşı belə deyiləm. Yəni, mən bütün varlığımla, mən Xəzər-Lənkəranda oynayanda Bert Fox'un dönəmi idi ki, elə yerlərdən təkliflər gəlirdi, mən geri çevirirdim. İndinin indisinə kimi də mənə yaşlanan böyük futbolçular deyir ki, sən neynəmək istəyirdin də, fikrin nədir? Artıq mən məhci olanda ki, məhci kimi baxıram, kompüterin arxasında belə deyək, instat dediyim bir şey var ki, onda mən analiz eləyəndə ki, bir dəfə götürdüm, özüm-özüm analiz elədim, orada dərk elədim ki, Allah mənə istedad vermişdi. İndi qismət belə oldu. Benfica çempionluğu oynuyordu. Çempionluğun birinci yerdə gedirdi. Həmin dönəmdə onlar qrupda Real Madrid'dən sadılan Çempionlar Ligasında bir yer almışdılar. Demək, biz Benfica'da oynuyorduk, rəqib meydanında. İstər-istəməz bizə təzyiq çox idi. Yəni, orada Azərbaycan çempionatı kimi deyil, daha atmosferli futbol oynayır. 65 min azarkeş var idi həmin günü. Birinci hissə biz 3-1 udurduq onları. Birinci hissənin axırına yaxın bizə qolun birini vurdular, 3-1 qutardı. Biz jə soyunma yeyimi otağına gedəndə artıq jə məsəbləşmişdim. Və başladım oyunu gecikdirməyə. O anlarda penal oldu bizim qapıya.
Və penalı vuran oyuncu penalı vurandan sonra elə bir 11 metrədən elə bir penaldan gol vurdu. Və mənə tərəfə tüpürdü. Çünki mən oyunu gecikdirirdim, qıcıq yaratmışdım onlarda. Və mənə tərəfə tüpürdü, məndən asılı olmayan başladım bunu əsəbli şəkildə, o söhüşdə əsəbli. Oyun qutarandan sonra Braziliyalı müdafiəçi var, Braziliyalı Luisao. O gəldi, yaxınlaşdı, ingilis dilində diyaloq qurduq. Amma ayağımı tapdadı belə də əsəblə. İndi orada tutaşdıq belə. Tutaşanda lazımsız söz işlətdilər mənə. Özümdən asılı deyildi. Biraz sporlaşdıq orada, meydançada dartışdıq. Soyunma geyinmə otağına girəndə orada belə tunel deyirik biz. Girirsəm, onlar öz otaqlarını, biz öz otaqlarımıza girdim. O otağın ağzında gözlədim ki, gəlsin. Bu içəri girəndə mən elə bir yumruq atmağımı gördüm ki, yəni bir yumruq attım, atmağımdan bütün komanda töküldü üstümə. Onların komandası. Ha, yəni deməyim o da töküldülər üstümə və zorla oxşum gətirdilər Rayzivalkaya. Sonra geyinmə otağında şey, orada mənə dedilər ki, sənə kart verdilər. Dedim, çox güman ki, sən bir il oynamağa qoymayacaqlar, belə dedilər mənə. İndi mən oradan çıxartmaq vardı, 65 min adam gözləyir, axı indi sənə bayıldı. Mən azarkeşlərə də jest eləmişəm, nə bilim. Amma sözü. Hə, də yaxın, özümdən asıl deyil, baş gelmiş. Hə, bir yerdə dizliyən adamdır. Özüm eləmişəm. O, şim, artıq şey danışdım orada, xitam verdilər kontraktıma, müqabiləmə. Gəldim Bakıya. Düşünürdüm ki, mən gəlləm Azərbaycana, mənə tuturlar, döyürlər, belə şeylər girirdim. Yəni, belə şeylər dərk edirdim və hamı küsümüşdü məndən, doğrudan küsümüşdülər. Belə deyək, tək futbol affada işləyənləri nəzərdə tutmuram. Ümumiyyətlə, futbol ictimaiyyətində Azərbaycanın hamı küsümüşdü ki, sən neynədin? Belə deyim, indi dərk edirəm ki, bir ümid mənbəyə kimi baxırlar mənə, mən elə bil, bunların ümidlərini tapdadım biz. Xarakterimdən. Ona görə həmişə Azərbaycan xalqından üzr istəmişəm ki, mən idmana yararsız adam olmuşam. Sual xoşuma gəlməyəcək. Amma demək istəyirəm ki, sən belə deyək, neçə illər millinin, yəni Azərbaycan millisinin qapçısı olmuşsan, bu sənin fikrincə, sən bu futbola nəsə bir xeyir vermisən, yoxsa ancaq özün üçün işləmisən ki, qazanın... Ən ziyan vermişəm. Ziyan verəsən olsa. Ziyan vermişəm. Bayaq yolda gələndə dedim, özümüzü günahkar bilirəm. Çünki haqqımız yoxdur danışmağa. Niyə görə? Çünki nəticəmiz yoxdur. İnşallah ki, düzələr Azərbaycan futbolu və düzəlməyə də borucdu yox. Belə, əziz tamaşaçılar, bugün Azərbaycan millisinin qapçısı Kamran Ağayevlə çörək kəsdi. Kamran, çox xoş oldu. Sən əvvəlcə haqqıvı halal elə ki, sənin günüvü aldıq. Allah razı olsun. Sənin vaxtıvı aldıq. Düzdür, təbiətə gəldik, biraz həm hava soyudu. Biz sənə təşəkkür edirik ki, təklifimizi qəbul elədin, gəldin, bizlə çörək kəstin. Hər şeyə görə minnətdarıq, qardaş. Allah razı olsun, Allah sizi var eləsin. Düzün sən mənə üçün də bir xoş oldu ki, bu sferadan belə deyək də başımız neçə gündə işə qarışıb, ayrıldıq. Bir gün mən istirahat elədim, belə deyək, çəkilişdən çox istirahat elədim. Xoş oldu mənə də, çox sağ ol deyirəm. Nə bilim, başqa nə istəyirsən, onu da deyim sənə. Təşəkkürümüzü bildirik. Allah razı olsun. O deyir, toyda bir nəfər deyir, mənə söz verin, mənə söz verin də. Söz verəndə də alır mikrofon ki, mən nə deyim? Bələ, deyim. Mən də belə. Sağ ol, Kamran. Təşəkkür edirik. Belə istəməşəçilər, siz Sumqayı Şəhər 17-ci mikrorayon ucuz marketin sponsorluğu ilə çörək kəstimə baxdınız. Gələn həftə görüşmək ümidi ilə sizdən ayrılırıq. Sağ olun, özünüzdən müğayət olun. Kamran, sənə də bir də təşəkkür, qardaş. Sağ ol. Sağ ol, var ol. Sağ ol.